Muğanne Səidə Dadaşova sosial şəbəkədəki paylaşımı ilə diqqət çəkib. Sənətçi Instagram hesabında bir müddət əvvəl ağır yol qəzasında həyatını itirən həmkarı Aslan Hüseynovla çəkilən fotolarını yayımlayıb. İfadəçi şəkillərə "Sənsizlik yaman çətindir. Doğmadan da doğmam." sözlərini əlavə edib. Qeyd edək ki, Aslan Hüseynov bu ilin mayında anasının 7 mərasimindən sonra Gəncədən Bakıya gələrkən avtomobil qəzasına düşüb. Təcili olaraq xəstəxanaya aparılsa da onun həyatını klass etmək mümkün olmayıb və sənətçi vəfat edib.